qadın batalyonu var idi. Xanım Xəllovan başçılığı ilə. Ölkədə nə qədər ərindən boşanmış, üzr istəyirəm, küçədə qalan qadınlar var idi. Bunlar kişi söyüşlərlə orada idilər. Ötən günlər DAS TV telekanalında yayımlanan əsas məsələ verilişində keçmiş deputat Cümşüd Nuriyevin Qarabağdakı döyüşlərdə iştirak edən qadınlardan ibarət batalyon üzvlərinə ünvanladığı aşağılayıcı və xoşagəlməz fikirlər cəmiyyət tərəfindən bir mənalı qarşılamadı. Onun çıxışına qarşı daha sərt reaksiyanı isə həmin döyüşlərdə iştirak etmiş Qarabağ qaziləri göstərdi. Onlardan biri döyüşlərdə tutu ləqəbi ilə tanınan Qarabağ qazisi Rüxsarə Cümayevadır. O, jurnalistlərə verdiyi cavab reaksiyasında emosiyalarını gizlədə bilməyib, son dərəcə hiddətlənən qazi onlara qarşı belə bir münasibət göstərən şəxsə qarşı cəza tətbiq olunmasını tələb edib. Hörmətli Prezident, hörmətli Mehriban xanım, üzümü sizə tutub deyirəm. Mən bir Qarabağ qazisiyəm və meydandan bugünkü günə qədər vətənim üçün, millətim üçün hər zaman hazıram ki, canımı, qanımı verməyə. Amma bugün Cümşüd Nuriyev kimiləri Qarabağ döyüşlərində canını, qanını verən Qarabağ qaziləri, qazi qadınları təhqir etməyə onun nə haqqı çatır? O kimdir axı? Mən burdan sual edirəm. Cümşüd Nuriyev, sən kimsən? Kimliyin bir ortalığa qoy. Qarabağ savaşlarında sən iştirak etmisənmi? Mən sağ sualım budur. Sən Qarabağ savaşlarında iştirak etmisənmi? İştirak etməmisənsə, sən nə bilirsən ki, o Qarabağ döyüşlərində o qadınlarımız, qadın həkimlərimiz, qadın tibb bacılarımız orada canı ilə, qanı ilə səhərə qədər əməliyyatlar gedirdi orada. 24 saat, 32 saat o qadınlarımız ayaq üstə qalaraq o insanlara, o döyükçü oğullarımıza qanı ilə, tibb ləvazimatı ilə, hər şeyinlə bir yerdə onlara köməklik göstərirdi. Amma bugün bəs siz kimsiniz? Siz kim olursunuz ki, Qarabağ döyüşlərində təqdir edirsiniz qadınları? Sənin kiminlə davan varsa, burdan üzümü tutub deyirəm, Cümşüd Nuriyev, sənin kimlə davan varsa, yaxşı biləsən ki, get həmin adamla davan elə. Qarabağ savaşlarında döyüşən qadınlarla axırıncı olsun səni dilə gətirməyə. Hörmətli Prezidentim, hörmətli Mehriban xanım, sizə çox yalvarıram, çox xahiş edirəm. Qadın döyüşçüləri arxasında dayanın, onları yanınıza çağırın, onların dərdinə şərik olun və bugün də bizə ləkə, çamur yaxan o insanları yer üzündən silmək lazımdır. Əgər bugünləri Prezidentimə mən sığınıb bu sözlərimi deyə bilirəmsə, deməli mən yaşaya bilirəm. Mən xahiş edirəm sizdən Cümşüd Nuriyev haqqında rəy götürün və onun nə cəzası varsa o cəzasına tezliklə alınmalıdır. Çünki Cümşüd Nuriyev kimiləri Azərbaycana qara ləkə gətirir. Onun nəslində, kökündə doğrudan şəhid varmı? Axı şəhid anasının ahı naləsini Cümşüd Nuriyev hardan bilər? Qazi, ayağını itirən, qolunu itirən qazi, bir əlil olan bir Azərbaycan qadını nə bilər ki, onun canında, qanında nə var deməni? Axı o bilməz, onu kimilər heç vaxt həyatda bilə bilməz. Çünki onu yalnız və yalnız Azərbaycanda, Qarabağ savaşlarında, döyüşlərdə iştirak edənlər bilər, amma onu başqaları bilməz. Bəsdir də Azərbaycanda döyüşə gedən qadınlara ləkə yaxmağa bugün son deyin, bugün son deyin, bugün son deyin, daha bəsdir. Mən daha bunlara cavab verə bilmirəm. Qazi bildirir ki, əgər Prezident və onun xanımı etdiyi müraciətdən sonra Cümşüd Nuriyevi Azərbaycan xalqından və Qarabağ döyüşləri iştirakçılarının üzr istəməsə və cəzalandırılmasa, o etirazını meydana çıxaraq davam etdirəcək. Yenə üzümü tuturam, Mehriban xanım, yalnız və yalnız hörmətli Prezidentimiz İlham Əliyev cənabları, Cümşüd Nuriyevin cəzasını siz verə bilərsiniz və xalqın qarşısından çıxardır onu xalqdan. Döyüşçü qadınlardan üzr istəyəcək. Əgər olmasa, mən bir Azərbaycanlı qızı kimi əynimi, formamı geyinim. Yaxama da Cümşüd Nuriyev Azərbaycanla rədd olsun deyərək şuarını yazım, meydana çıxacağım. Qoy məni öldürsünlər, qoy məni assınlar. Bu yoldan dönməyəcəm. Çünki məni kimi Azərbaycan qadın, mən əlil olalı Azərbaycanda müharibəyə getmiş Azərbaycan qızıyam. Nə qədər insanları həyatda xilas etmişəm mən.